Təbrizin Traktor komandası İran çempionatında növbəti qarşılaşmada turnir cədvəlində liderliyini qoruyub saxlaya bilib. Təbriz təmsilçisi dünən 25-ci turun oyununda yerli vaxtla saat 17:45-də Yəzdin Nəsiri stadionunda Ərdəkanın Çadirmulu komandası ilə keçirdiyi görüşü 2-2 hesabı ilə başa vurub. Bununla da Traktor 55 xalla 25 oyun turnir cədvəlində liderliyini qoruyub saxlayıb. Qeyd edək ki, qarşılaşma zamanı rəqib komandanın tərəfdarları Traktor oyunçularını və tərəfdarlarını təhqir edib. Meydana yad əşyalar atıblar. Traktor klubunun Xorvatiyalı baş məşqçisi Dragan Skočić mediaya verdiyi müsahibəsində bundan təəssüfləndiyini bildirib. O, rəqib komanda tərəfdarlar və hakimin hərəkətlərini mədəniyyətsizlik adlandıraraq bildirib. Çox çalışsaq da qələbə qazana bilmədik. Ona görə ki, hakim rəqibin vaxt itirməsinə kömək etdi. Baş məşqçi bunlara baxmayaraq Traktorun mübarizə apararaq çempion olacağını söyləyib. Azərbaycan Milli Hərəkatının fəalı Behnam Şeyxi Əhvaz vilayətdəki Məscid-i Süleymana sürgün cəzasının 2 ilini çəkməsinə baxmayaraq, Tehranın Gülüstan Şəhər Məhkəməsi tərəfindən 200 milyon real cərimə ödəməyə məhkum edilib. Bu barədə Behnam Şeyxi Instagram hesabında yazaraq bildirib. 2 il Məscid Süleyman şəhərində sürgündə olmağıma baxmayaraq, Tehranın Gülüstan şəhərinin hökmlərinin icrası iş açıb. Məni məhkəməyə göndərib. Güya sürgün yerini tərk etdiyimə görə mənə 2 milyon real cərimə yazıb. Behnam Şeyxi Samanlu Beynəlxalq Ana Dili Günü uğrunda Azərbaycan Milli Hərəkatının bir neçə digər fəalı ilə birlikdə 2023-cü il mart ayında Baharistan əyalətində həbs edilib. Bu fəallardan Əkbər Azad, Əlirza Fərşi, Behnam Şeyxi və Həmid Mənafi 2 il müddətinə müxtəlif şəhərlərdə sürgün və 2 il həbs cəzasına məhkum edilib. Təbriz prokuroru Babək Məhbubəlili bölgədə su və torpaq ehtiyatlarını qorumaq və ətraf mühitin çirklənməsinin qarşısını almaq üçün Vərzəganın süngün mis mədənində təmizləyici qurğunun tikintisinə dair əmr verdiyini açıqlayıb. Babək Məhbubəlili bildirib, bu təmizləyici qurğunun tikintisi təbii sərvətlərin qorunması və arzuolunmaz dəyişikliklərin qarşısının alınması üçün zəruri və həyati tədbirdir. Bu iş sənaye və mineral tullantı sularını tamamilə təmizləməyə və çirkləndiricilərin su və torpaq ehtiyatlarına daxil olmasının qarşısını almağa imkan verəcək. Xatırladaq ki, süngün mis mədəni Yaxın Şərqin ən böyük mis mədənidir və İranın mis istehsalının 60%-i bu nəhəng mədəndən əldə edilir. Bu mədəndən əldə edilən gəlir isə İranın mərkəzi hissəsindəki Fars əyalətlərinin inkişafı üçün xərclənir. Bundan əvvəl Təbrizdən olan keçmiş millət vəkili Əhməd Əlirzabeygi Azərbaycanın süngün mis mədəninin talan edilməsini etiraf edərək demişdi. Süngün mis mədənindən Azərbaycandan kənara hər gün 2 milyon dollar dəyərində xam mal ixrac olunur. Şərqi Azərbaycan əyalətinin Mərənd şəhəri ətrafında yenidən torpaq çökməsi qeydə alınıb. Bu barədə yerli ekoloqlar məlumat yayıb. Məlumata görə ekoloji problem Mərəndin 15 kilometrliyində yerləşən Mərkid kəndi ətrafında baş verib. Bildirilib ki, 18,9 sm torpaq çökməsi ilə Mərənd Şərqi Azərbaycan əyalətinin digər bölgələri arasında ən yüksək çökmə səviyyəsinə malikdir. Ekoloqların sözlərinə görə yeraltı su ehtiyatlarının həddindən artıq çıxılması sulu təbəqələrdə su çatışmamazlığının və torpaqların çökməsinin əsas amilidir. Qeyd edək ki, bundan əvvəl İranın şimal-qərb bölgəsinin Geologiya və Mineral Kəşfiyyat Təşkilatının başçısı Əbdülhəmid Sərtipi də yeraltı suların tükənməsi nəticəsində torpaq çökməsinin təhlükəli səviyyəyə çatması barədə açıqlama yayıb. Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyanla görüşüb. Görüş 4-cü Antalya Diplomatik Forumu çərçivəsində baş tutub. Tərəflər Azərbaycan-Ermənistan arasında sülh və dövlətlərarası münasibətlərin qurulması haqqında saziş mətninin yekunlaşdırılmasından sonra normallaşma prosesində mövcud vəziyyəti müzakirə ediblər. Ceyhun Bayramov keçirilən 4-cü Diplomatiya Forumunda Cənubi Qafqazda regional əməkdaşlıq üçün çağırışlar və imkanlar panelində çıxışı zamanı bildirib. 44 günlük vətən müharibəsindən sonra Azərbaycan-Ermənistana sülhün bərqərar olunması ilə bağlı təşəbbüs göstərdi və bu istiqamətdə bir sıra addımlar atdı. Hazırda müəyyən razılaşmalar əldə olunub və sülh sazişi mətni hazırdır. Lakin bəzi məsələlər var. Onlar da zamanla həll oluna bilər. Görüşdən sonra Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan isə bildirib. Azərbaycanla normallaşma prosesini müzakirə etmişik. Uzun müzakirələrdən sonra sülh sazişinin mətnini razılaşdırdıq. İndiki məqsədimiz
sülh sazişinin imzalanacağı yeri və günü təyin etməkdir. Hesab edirik ki, bu münasibətlərin qurulması üçün bir başlanğıcdır. Ermənistan və Azərbaycan arasında de facto münaqişə yoxdur, lakin hələ də de jure imzalanmış sülh sazişi yoxdur. Həll yolu sənədi imzalamaq və münaqişəyə son qoymaqdır, deyə qeyd edib. Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü nəticəsində sülh və insanlıq əleyhinə cinayətlər törətməkdə təqsirləndirilən Ermənistan Respublikasının vətəndaşları Arayik Harutyunyan, Arkadi Qukasyan, Bako Sahakyan, David İşxanyan, David Babayan, Levon Manatsakyan və digərlərinin barəsində olan cinayət işləri üzrə açıq məhkəmə prosesinin baxış iclası davam etdirilib. Məhkəmədə ifadə verən zərər çəkmiş Ayda Qurbanova 1990-cı il martın 23-dən 24-nə keçən gecə ermənilərin onun həyat yoldaşını sahə müvəkkili baş leytenant Zirəddin Əhmədovu yaraladıqlarını deyib. Daha sonra dövlət ittihamını müdafiə edən prokuror bağlanış ayrım kəndinin məhv edilməsi epizodu üzrə video materialları və foto materialları nümayiş etdiriblər. Yandırılmış meyitlərin video görüntüləri nümayiş olunanda zaldakı zərər çəkmişlərin bir hissəsinin halı pisləşdiyi üçün çölə çıxıb. Görüntüləri izləyən təqsirləndirilən Arayik Harutyunyan özünü güya kədərlənmiş kimi göstərib. Avropa Şurası Parlament Assambleyasının prezidenti Theodoros Rusopoulosun Alfa News qəzetinə müsahibəsi zamanı Azərbaycan əleyhinə səsləndirdiyi iddiaları qətiyyətlə rədd edir və pisləyirik. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə bildirib. Mətbuat katibi Ayxan Hacızadənin Avropa Şurası Parlament Assambleyasının prezidenti Theodoros Rusopoulonun Azərbaycan əleyhinə qəbul edilməz fikirlərinə dair şərhində bildirib. Aşpa bu illər ərzində ikili standartlar əsasında apardığı anti-Azərbaycan siyasəti ilə Azərbaycan xalqının haqlı nifrətini qazanıb. Ölkəmizin rəhbərini təhqir etmək, diktator adlandırmaq isə ümumiyyətlə heç bir çərçivəyə sığmır. Siyasi mədəniyyətsizlik və nadanlıqdır. Assambleyada hazırki isterik vəziyyət və onun başında duran diktator Rusopoulos Aşpadakı acınacaqlı vəziyyətin təzahürüdür. Eyni vəziyyət Avropa Parlamentində də mövcuddur. Avropa İnsan Hüquqları Məhkəməsinin qərarı ilə bağlı mövqeyimizə gəldikdə, Azərbaycanın məhkəmənin hakimlərinin seçimlərində iştirak etmədiyini nəzərə alınmaqla, onların qəbul etdiyi qərarların Azərbaycan tərəfindən icra olunmasını tələb etmək absurddur. Bu şəraitdə məhkəmənin qərarının yerinə yetirilməsi mümkün deyil. Qeyd edək ki, Aşpada Azərbaycan nümayəndə heyətinin səlahiyyətlərinin dayandırılması barədə ədalətsiz və hüquqi cəhətdən suallar doğuran təşəbbüsü dəstəkləyən 76 nəfər Aşpa üzvləri kimi Theodoros Rusopoulonun da adı qara siyahıya daxil edilib. Rusopoulos Azərbaycana soxularsa rədd ediləcəkdir. İranın Xarici İşlər Naziri Abbas Arakçı Maskatda Oman Xarici İşlər Naziri Bədil Əl-Busaidi ilə görüşüb. İran Xarici İşlər Nazirliyinin verdiyi məlumata görə Nazir Abbas Arakçı isə öz növbəsində İranın mövqelərini və müzakirə mövzularını Amerika nümayəndə heyətinə çatdırmaq üçün Oman tərəfinə təqdim edib. Görüşü şərh edən Amerika Dövlət Departamentinin sözçüsü Tim Brus televiziyaya verdiyi müsahibəsində bildirib. Abbas Arakçı ilə Steve Uitkov arasında bugün başlanan müzakirə danışıq deyil, sadəcə görüşdür. Biz hələ danışıqların təfərrüatları barədə danışacağımız mərhələyə çatmamışıq. Əsas məsələ İrandakı bu terror rejiminin həm öz xalqı üçün, həm də öz yaşaması üçün nəsə etməyə hazır olub olmamasıdır. Dövlət Departamentinin sözçüsü Tim Brus İran tərəfinin şərt irəli sürmək və ya nəsə tələb etmək gücündə olmadığını bildirib. Türkiyə İsraillə münasibətlərin normallaşması üçün şərtlərini açıqladı. İsraillə münasibətlərin normallaşması üçün ilk növbədə Qəzza bölgəsində atəşkəs təmin olunmalı və orada vəziyyət normallaşmalıdır. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyinin müavini Nuh Yılmaz 4-cü Antalya diplomatik forumunda çıxış zamanı bildirərək əlavə edib. Bu addımlardan sonra İsraillə münasibətlərin yaxşılaşdırılmasından danışmaq olar. 2023-cü ilin iyunundan 2024-cü ilin mayına qədər ən azı 51 Çin vətəndaşı müqavilə əsasında hərbi xidmət üçün Rusiyada qeydiyyatdan keçib.
Nazirlikdən bildirilib, 11 aprel saat 20:00-da 12 aprel saat 06:30-a qədər olan müddətdə növbəçi hava hücumundan müdafiə vasitələri tərəfindən təyyarə tipli 36 Ukrayna pilotsuz uçuş aparatı yaxalanıb və məhv edilib. Əlavə olunub ki, 18 PUA Kursk vilayəti, 13 PUA Rostov vilayəti, 2 PUA Arlov və Belgorod vilayətləri, 1 PUA isə Krasnodar diyarı ərazisi üzərində zərərsizləşdirilib. Suriyada xaosun yenidən yaşanmasını istəyənlər var. Türkiyə buna imkan verilməməsini məmnuniyyətlə qarşılayır. Bunu Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan 4-cü Antalya diplomatiya forumu çərçivəsində Suriya dövlət başçısı Əhməd Əl-Şara ilə görüşündə deyib. Türkiyə rəhbəri qarşıdakı illərin Suriyanın sabitliyi, rifahı və əminamanlığı ilə olacağını söyləyib. Ərdoğan Türkiyənin Suriyaya qarşı beynəlxalq sanksiyaların ləğvi üçün səyləri davam etdirəcəyinə, rəsmi Dəməşqlə ticarət və iqtisadiyyat sahələrində əməkdaşlığı genişləndirmək istiqamətində addımların atacağını diqqətə çatdırıb. Türkiyə liderlərinin sözlərinə görə Ankara digər sahələrdə də addımların atılmasını nəzərdən keçirəcək. Amerika və Ukrayna arasında aparılan danışıqlar ciddi gərginliklə müşahidə olunub. Məlumata görə tərəflər arasında yeraltı sərvətlərlə bağlı yeni saziş üzrə keçirilən görüşlər son dərəcə qarşıdurmalı mühitdə keçib. Reuters agentliyi bildirib ki, xüsusi diqqət çəkən məqam Amerikanın yeni layihədə Ukraynanın tranzit qaz kəməri üzərində birbaşa nəzarət tələb etməsidir. Bu tələb Ukrayna tərəfindən narazılıqla qarşılanıb və tərəflər arasında əlavə gərginlik yaradıb. Sazişin detalları hələ açıqlanmasa da, ekspertlər bu cür yanaşmanın Ukraynanın enerji təhlükəsizliyi və müstəqilliyi baxımından ciddi risklər doğura biləcəyini bildirirlər. Amerika tərəfi isə bu nəzarətin regional enerji təhlükəsizliyi üçün vacib olduğunu əsas gətirir. Görünən odur ki, Amerika-Ukrayna münasibətlərində enerji məsələləri fonunda yeni bir gərginlik mərhələsi başlayıb.